Saatlıda yol hərəkətinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə qaydaları pozan sürücülərə qarşı reyd keçirilib. Reyd zamanı sənədləri qaydasında olmayan, avtomobillərin istismarını və yol hərəkəti qaydalarını pozan sürücülər barəsində müvafiq tədbirlər görülüb. Qayda pozan sürücülər cərmələnib. Saatlı rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları yol hərəkətinin təhlükəsizliyini təmin edilməsi məqsədi ilə profilaktiki tədbirlər icra ediblər. Şəhərin müxtəlif küçələrində postlar qurulub. Reydlər zamanı avtomobili dövlət nömrə nişanı olmadan idarə edən, təhlükəsizlik kəmərindən istifadə etməyən, müxtəlif yol hərəkəti nişanlarının tələblərinə riayət etməyən, şixvorun tələblərinə məhəl qoymayan, avtomobili sürücülük vəsiqəsi olmadan idarə edən sürücülərə rast gəlinib. Sürücümüz üzrə sınaq maşını yasaqlandı. Ön ve arka bilgiyat nişanlarında avtomobilin üzerinde olmadığına göre avtomobil saklandı. Vaxtlar polis tərkif olundu. Avtomobilin dövlət yol polisinin muhafizliyindən duracağına yerleştirildi. Eyni zamanda ötmə ve manevr etmə qaydalarını kobud şekilde pozaraq yol polisinin diqqətindən yayınmağa çalışan sürücülər de olub. Həmçinin saxla əmrinə tabi olmayan sürücülər de aşkarlanıb. Həmin sürücülərlə profilaktiki söhbətlər aparılıb, inzibati qaydada müvafiq tədbirlər görülüb. Saatlı rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşlarının Saatlı rayon ərazisində yol hərəkət təhlükəsizliyinin təmin olunması istiqamətində keçirdiyi tədbirlər zamanı yol hərəkət qaydalarını pozan şəxslər barəsində inzibati xəta haqqında protokollar tərtib edilmişdi. Bu istiqamətdə tədbirlərimiz davam etdirilir. Belə tədbirlərin keçirilməsində əsas məqsəd baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısının vaxtında alınması və yollarda hərəkətin təhlükəsizliyinin təmin edilməsidir. Mirəli Əkbər Hüseynov, Saatlı.